Doktor Zakir Bayramovla evlənən Sevdə Yahyayevanın hələ ki övladı yoxdur. Nisə Qasımova heç vaxt bioloji ana ola bilməyib. O, oğlunu 2 yaşında övladlığa götürüb. Firəngiz Mütəllimova bir dəfə ailə həyəti quran xalq artisti ana ola bilməyib. O, sosial şəbəkədə qızım deyə təqdim etdiyi Gülnarə onun bacısı qızıdır. Aygün Bayramova, ailəli olan xalq artisti, indiyə kimi ana ola bilməyib. Mənzurə Musayevə, iki dəfə ailəli olan müğənni, övlad sahibi ola bilməyib. Mətanət Əsədova bir dəfə ailəli olan müğənni ana ola bilməyib. Cavan Zeynallı ailəli olan əməkdar artist övlad sahibi ola bilməyib. Elşad Xose bir dəfə Aksana Rəsulova ilə evli olub. Onun övladı yoxdur. İlhamə Qasımovanın həyat yoldaşı vəfat etmişdir. Müğənninin övladı yoxdur. Xalq artisti Mehriban Zəkinin övladı yoxdur. Tanınmış aparıcı və musiqiçi Rəhim Rəhimlinin övladı yoxdur. Müğənni Samir Bağırovun övladı yoxdur. Aşıq Telli Borçalının övladı olmayıb. Əməkdar artist Teymur Əmrahın övladı yoxdur. Əməkdar artist Səlim Abbasovun övladı yoxdur. Zümrüd Qasımova bioloji olaraq ana ola bilməyib. O, bacısı qızını övladlığa götürüb. Yeni evlənən İbrahim və Aydan Çingiz cütlüyünün hələ ki övladı yoxdur.